2004-cü ildən etibarən regionların sosial-iqtisadi inkişafına dair qəbul edilən dövlət proqramlarının icrası ölkəmizin hər tərəfli inkişafının təmin edilməsinə, paytaxtla bölgələr arasında fərqin azalmasına səbəb olub. Təsadüfi deyil ki, proqramların qəbulundan sonra regionlarda onlarla kiçik, orta və böyük həcmli müəssisələr istifadəyə verilib, müasir infrastruktur yaradılıb. Turizm inkişaf edib, aqrar sektorda məhsul istehsalı dəfələrlə artıb. Prezident İlham Əliyevin yeni icra başçılarını qəbul edərkən də söylədiyi kimi, bölgələrdə canlanma və inkişaf imkan verir ki, Azərbaycanın bütün şəhər və rayonlarında geniş miqyaslı işlər aparılsın. Azərbaycan iqtisadiyyatında balanslı iqtisadi inkişaf əsas prioritetlərdən biridir. Bu birbaşa paytaxt və ya iri şəhərlərlə rayonlar arasındakı fərqin azaldılması, regionların yalnız infrastruktur baxımından deyil, eyni zamanda yeni şəhərlərin yaradılması və xüsusən sənaye sektorunda məsələlərin formalaşması və ixtisaslı kadrların işlə təmin olunması baxımından da vacibidir. Bu kontekstdən təbii ki, yeni daha 3 rayona yeni icra başçılarının təyin olunması və həmin icra başçıları qarşısında qoyulan tapşırıqlar, müəyyənləşdirilən öhdəliklər bütövlükdə bölgələrin inkişafı ilə bağlı müəyyənləşdirilmiş prioritetlərə uyğundur. Ölkə rəhbərliyi tərəfindən müəyyənləşdirilmiş siyasətə və eyni zamanda tapşırıq və göstərişlərə uyğun olaraq biz 2022-ci il daxil olmaqla növbəti illərdə də bölgələrdə infrastrukturun inkişaf etdirilməsi və xüsusən də daha çox yeni şeylərin yaradılmasına müşahidə edə biləcəyik. Azərbaycan Ümumi İnkişaf İndeksinə görə həm də inkişafda olan ölkələr arasında qabaqçıl yerlərdədir. Ancaq bu demək deyil ki, qazanılan nailiyyətlərlə kifayətlənmək lazımdır. Bakının Nizami və Nərmanov eləcə də Kürdəmir rayon icra başçılarını qəbul edən ölkə rəhbərinin həmin şəxslər qarşısında qoyduğu tapşırıqlarda məhz mövcud problemlər və onların həlli yolları ilə bağlıdır. Bölgələrimizdə infrastruktur formalaşıb, nəqliyyat infrastrukturu inkişaf edib, kommunal xidmətlər əksər bölgələrimizdə fasiləsiz olaraq təmin olunur. Formalaşmış infrastrukturun dəyərə çevrilməsi baxımından vacibdir və Cənab Prezident tərəfindən müəyyənləşdirilmiş tapşırıqlar da ondan ibarətdir ki, məsələn, infrastruktur dəyərə çevrilməklə bölgələrdə daha çox iş yerləri və xüsusən də ixtisaslı kadrların işlə təmin olunmasını təmin edə bilsin. Mahiyyət etibarilə aydındır ki, Azərbaycanın heç də bütün əraziləri yüksək standartlara cavab vermir. Bu səbəbdən də inkişafa yönəli addımlar paytaxt və regionların hər bir güşəsində atılmalı, vətəndaşlarımızı narahat edən problemlərin həlli isə ön plana çəkilməlidir.